Təxmini olaraq 2011-ci ildən başlayaraq mütəmadi olaraq velosiped idmanı ilə maraqlanmağa başlamışam. Çalışıram uzaq məsafələrə yürüyüş edeyim. Velosipedə bu marağın başlamağı əsas elə işimlə də əlaqədar oldu. Çünki bir çox ölkələrə səyahət etdikdə orada velosiped infrastrukturasını gördükdən sonra insanların gündəlik nəqliyyat vasitəsi kimi istifadə elədiklərini gördükdən sonra bu həvəs əlbəttə ki bizə də keçdi. Velosipedi ümumiyyətlə həm əyləncə, idman və yaxud da nəqliyyat vasitəsi kimi istifadə edirəm. Ən çox amma əyləncə kimi, çünki təbiətsə sürməyi xoşlayıram, dağ şəraitində olan. Vaxt olub ki, bir gündə 100 kilometrə yaxın məsafə qət eləmişik, vaxt olub 30 kilometr, orta hesablan 50-60 kilometr amma sürülübdür gündəlik. Avropa ölkələrində ən çox olduğum, ən ideal vela infrastrukturaya malik bu London şəhəridir. Sonra Parisi deyərdim. Amerikada tez-tez olduğum New York şəhərində pis deyil. Bir də Amerikanın ikinci şəhəri olduğu, hansı ki velosiped infrastrukturası New Yorkdan da yaxşı demək olar ki, təşkil olunub, bu Seattle'da olanda görmüşəm. Yəni orada ictimai nəqliyyatda velosipedlərin daşınması üçün çox gözəl şərait də yaradılıbdır. Ən əsas, mən çox istəyərdim ki, Bakıda məktəblərin, universitetlərin qarşısında veloparkinqlər olsun ki, həm də ora gedən yollarda da velosiped yolları olsun ki, həm məktəblilər, həm də universitet tələbələri də velosipedlə gedib gəlsələr daha yaxşı olar. Yəni, Bakıda velosiped sürmək, ondan sonra istədiyin yerə getmək üçün əlbəttə ki, birinci hazırlıqlı olmalısan. İndi dəniz kənarı bulvarda biraz təlim edəməlisən ki, ən aşağısı gündəlik 5-10 kilometrdən başlayaraq. Velosiped həm nəqliyyat kimi istifadə edəmək olar, əlbəttə ki, və ekoloji təmiz nəqliyyat vasitəsidir. Gündəlik 5-10 kilometr məsafəni qət eləmək üçün ən ideal nəqliyyat vasitəsidir. Ümumiyyətlə, yaşayış yerimlə də iş yerimin arasında məsafə 10 kilometr, 15 kilometrdən uzaq olmasaydı, mən gündəlik iş yerimə də velosipedlə gedib gələrdim. Vərdiş halına alsa çox asandı olar. Yəni, Bakıda da düzdür, küləkli havalar olur, amma bizdən də sərt iqlimi olan Avropanın şəhərlərində bütün il boyu insanlar velosipedi nəqliyyat vasitəsi kimi istifadə edirlər.